Tərtər Regional Aqrar Elm və İnnovasiya Mərkəzinin ərazisində ikisi Yunanistan, ikisi Amerika Birləşmiş Ştatları, dördü Türkiyə və dördü Azərbaycan mənşəri olmaqla ümumilikdə 12 pambıq sortunun becərilməsi həyata keçirilir. Bu sahədə biz Yunan alimləri ilə birlikdə, birgə, onların iştirakı ilə iki növ Amerika sortu, iki növ də Yunan sortlarından əkilmişdir və bunların vegetasiya müddətində bunların bu sortların üstünlüyünü, onların müsbət cəhətləri hansılardır, yəni bir-birindən fərqli olan cəhətlərini biz özümüz üçün qeyd edib, gələcəkdə bunların hansı yaxşı məhsuldar sort olduğunu nəzərə alıb, bu sortların da əkilib becərilməsini, onların yayılmasını fermerlərimizə birgə əkib becərilməsini tövsiyə edərik. Regional Aqrar Elm və İnnovasiya Mərkəzində daha bir təcrübə baramaçılıq sahəsində aparılır. Çindən əvvəlki illərdə gətirilərək əkilmiş tinklərin budanmasından əldə olunmuş zoğlardan istifadə edilərək 1 hektarda tinkçilik təsərrüfatı yaradılıb. Hal-hazırda 25 min ədəddir, bitiş alınmışdır. Qara poliyetrin əkilmişdir. Bu da alaq otların qarşısını almaqdan ötəri, köklərin inkişafı üçün daha əlverişlidir. Gördüyünüz kimi, sağ tərəfimizdə isə yerli toxumlar əkilmişdir. Onun da bitişi əladır. Xanım Ağıyıva, Tahir Ağaməmmədov, Əfqan Puladlı, Azərtac, Tərtər.